Zatay'lar iş başlayırlar, sağ olsunlar. Yani bu cür hadiseler baş verməyini tələb edirik. Xahiş edirik bu cür hadiseler baş verməsinlər ki. Nə qazilərinizin incidilməsində, şəhidələrimiz, nə də iştirakçılarımız. Nə baş verdi, nə oldu? Ki sizə qarşı. Mühafizə rəisindədir ki, elə qanı xarabları gətirib bu xəstəxanaya. Deməli bildirdik, qeyd elədik, qeyd elədik. Bir də zəhmət olmasa başdan deyərdiniz. Aha. Travmatologiyada bizə məlumat qəbul oldu ki, travmatologiyada bir dənə gözü yox qazımız, ayağı amputasiya olmuş qazımızı mühafizəçilər orada döyüblər. Döyüblər, nə səbəbə? Yəni ki, bunun yaxınlaşım mühafizəçiyi mən qala bilmərim ayıq. Bir ayağı amputasiya oldu, bir gözüm görmür, mən növbəsiz keçim. Yəni bunlar arasında mübahisə başladı. Mübahisə nəticəsində yəni yığıb ayağına patişka verib yığıb yerə. Yəqin ki bu görünür yıxdıqdan sonra da təpikləyiblər həmin. Təkcə bir qaz şey bir mühafizəsi yox ha. Bir neçə mühafizəsi var. Bir neçə mühafizəsi üstünə. İki qardaş bir oldu. Nə üçün? Nəyə görə? Bilər nədir? Növbəti gözləyə bilmir də ayağı yoxdur. Keçə bilmir. Hörmət eləməkdə. Yox, hörmət eləməkdə əksinə elə. Hörmət eləyirlər. Həqiqətən belə olub. Yəni ora kamera azadı varmı? Vermirlər orada. Xəstəxana vermir. Qazımız bölmədədir, döyən adam da burada bölmədədir. Deyir, mən üzr istəyirəm, döymüşəm, qardaşı ilə bir yerdə olub. Çox xahiş edirik, buna bir baxam, buna bir görəm. Qazilərə hörmət, hətta orada heç bir pandemiya şəraiti, pandemiya belə deyək də qayda qanunlarına heç bir riayət olunmur. Dəhşətli dərəcədə sıxlıq yaradıblar orada. Dəhşətli dərəcədə nəinki qaziləri, bütün xəstələri orada incidirlər. Orada travmatoloji institutu adından bəllidir. Orada ciddi travma almış xəstələrdir. Həm qazilər, həm mülki xəstələr. Orada elə bir hörmətsizlik olunur ki, xəstələrə qarşı, qazilərə qarşı. Yəni heç belə deyim də 41-45-ci ildə nemislər öz konsulagerlərində əsirlərə o cür işgəncələr vermirdi ki, onlar qazilərə orada, xəstələrə orada işgəncələr verirlər. Bu qazinin də döyülməsi elə bu işgəncənin başlıca səbəbidir. İşgəncənin ən birinci addımıdır. Əgər qaziyə qarşı belə hörmətsizlik edib döyürsə, indi fikirləşin ki, adi vətəndaşı nə cür rəftar edirlər? Adi vətəndaşa, travma almış vətəndaşa nə cür rəftar olunur və nə cür şeylər. Hal-hazırda içəridə olan, ifadə verən döyülən qazimiz iddia edir ki, bir neçə gündən artıq da aya yaxındır ki, ora gedib gəlir, oradan öz sənətini ala bilmir. İndi buradan çıxandan sonra dərhal ora müraciət edəcəyik və onun lazım sənədlərinin alınması üçün köməyi göstərməsini tələb edəcəyik. Və travmatologiya, papalinada da problemlər var, qazi qardaşımızın sənəti, neçə aydır incidirlər də vermirlər, düzgün diaqnoz vermirlər. Siz bu hadisə baş verməsəydi, hara gedəcəkdiniz? Papalinaya gedəcəkdi sözün açığı. Yəni qardaşımız bizə xəbər verdi ki, qazi qardaşımız rəsmində travmatologiyadan vurublar, döyürlər mühafizəçilər. Bizə qazi qardaşlarımıza yığışmış başına ki, yəni kim eləyir bu hərəkət? Yəni hörmətsiz eləyirlər qazilər qarşı, qaydalərlərlə qarşı. Buradan çıxdıqdan sonra dəhal poliklinikaya, Müdafiə Nazirliyinin hərbi poliklinikasına gedib, orada bir neçə nəfər qazinin haqqını yeyirlər, şikayətlərinə baxmırlar, diaqnozlarını yazmırlar, onun yazılmasını tələb edəcəyik. Bir qazimizi psixiatriya yatızdırılmalıdır, hələ də yatızdırılmır, ailəsində ciddi psixi problemlərinə görə ciddi problemləri var. Bir qazimiz tankda, demək olar ki, bədənin yarı hissəsindən çoxu yanıb, başında qərpələr var, o diaqnozuna qoyulmayıb, sağlam yazılıb, hərbi xidmətə göndərilib. Bir qazimiz, digər bir qazimiz Ruslanın başının kati elətdirməsinə baxmayaraq, beynində qurma getməsinə baxmayaraq diaqnozları yazılmır. Hal-hazırda da 2 istə əmələ gəlir. Ombasında 2 istə əmələ gəlir. Beldə problem, ayaqda qəlb, o heç getdi. Ombada 2 istələr yeriyə bilir. Başda ona baxmaya deyirlər sağlamsan. Psixi problemi olan qaziyə deyirlər ki, poliklinikada, hərbi poliklinikada, get qaranlıq otağa, orada özümü qaranlıq otaqda qapa və cəmiyyətdən ayrıl, özün bir neçə aya düzələcəksən. Mən başa düşmürəm, qazi Koroğlunun atı zadıdır ki, onu qaranlıq otağa bağlasınlar, bir neçə aydan sonra qənət çıxardı uçacaq. Qaranlıq otaq müalicə metodu deyil axı, psixi problemi olan qazilərimiz üçün Müdafiə Nazirliyinin psixiatriyası var, psixiatrik mərkəzlər var, Səhiyyə Nazirliyinin psixiatrik mərkəzləri var. Ora göndərməkdənsə göndərirlər ki, get evində qaranlıq otağa qapaq. Qaranlıq otaqda ətraf mühitdən təsir ol, sən düzələcəksən.